Arıçı sahilin lirik astara dağlarından yığılan tam təbii şahbalı. Bu baldan əldə etmək istəyənlər 050-872-7292 nömrəsi ilə əlaqə saxlaya bilərlər. Spiker Sahibə Qafarovanın sədirliyi ilə Milli Məclisin növbədən kənar sessiyasının ilk iclası keçirilib. Dövlət himninin oxunmasından sonra gündəlik təsdiqlənib. Deputat Fazil Mustafa bildirib ki, müraciətlərdən sonra Azal biletləri onlayn olaraq satışa çıxarıb, amma qiymətlər vətəndaşları narazı salır. O, qeyd edir ki, Türkiyə və Gürcüstanla müqayisədə Azərbaycanda avia biletlər 5-6 dəfə bahadır. Təkcə Naxçıvan əhalisi üçün deyil, bütün Azərbaycan əhalisi qiymət siyasətindən əziyyət çəkir, deyən Fazil Mustafa Türkiyədə təhsil alan tələbələrin çox ağır durumla üzdə qaldığını bildirib. Hətta 20 gün sonraya belə bilet tapmaq çətindir. Hökumət bu məsələyə çox həssas yanaşmalıdır və Naxçıvan əhalisini bu zülümdən qurtarmalıdır, deyə Fazil Mustafa əlavə edib.